Əziz məktəblilər və mənim izləyən valideynlər, indi isə səhifə 36-da olan tapşırıqları izah edəcəm. Daha doğrusu, burada böyük bir geniş izah tələb edən qayda var. Mən bunu uşaqlara bacardığım qədər sadə dillə izah etməyə çalışacağım. Uşaqlar, biz artıq 100 dairəsində ədədlər barəsində müəyyən qədər söhbət apardıq. İndi isə biz bir oyun oynayacağıq. Daha doğrusu, bizə verilən oyunun adı İlan. Bəli, bu ilan və nərdivan oyunudur. Bu, qədim hind oyunudur. İndi gəlin görək, bu oyunun əsas mahiyyəti nədən ibarətdir? Bu oyun çox mürəkkəb oyundur, lakin sizə verilən hissə sadələşdirilmiş formadadır. Burada oyuncu sayı 2 nəfərdən, 2 nəfər və 2 nəfərdən artıq ola bilər. Ləvazimatlar, yəni bizə lazım olan əşyalar, alətlər, bir zərdi və oynayan, iştirak edən oyuncuların sayı qədər düymədir. İndi isə oyunun qaydasına baxaq. Oyunun qaydası, düymələr başlanğıc xanaya qoyulur. Bəli, biz burada başlanğıcı görürük. Düymələr başlanğıc xanaya qoyulur. Hər oyuncu növbə ilə zər atır. Düşən xal qədər irəli sayır. Məsələn, deyək ki, atdı, zərində düşdü 5. Deməli, o neyə necək? 5 addım sayaraq reyələ gedib, 5 addım sonra gələn ədədin üzərinə dayanacaq. Deməli, videonu saxladığım üçün ola bilər ki, sonuncu dediyim cümləni bir təkrar edəcəm. Deməli, zəri başlanğıc nöqtəyə qoyuruq, daha doğrusu düyməni başlanğıc nöqtəyə qoyuruq və zəri atırıq. Deyək ki, zərdə 5 çıxdı və düymə ilə biz neçə addım irəliyəcəyik? 5 addım irəliyəcəyik və hər dəfə sayaraq irəliyə getdiyimiz ədədin üzərində biz düyməmizi qoyuruq. Məsəl üçün, deyək ki, atdıq, zəri 5 oldu. Düyməni gətiririk ara 5-ə qədər. Düymə, əgər düymə nərdivan olan xanaya düşərsə, onu nərdivanın digər ucunun olduğu xanaya keçiririk. Və hər oyuncu 4 dəfə zər atır. Uşaqlar, deməli, biz nə deyik? Əgər, deməli, 5-in üzərinə gəliriksə, 5-in üzərindəki nərdivanın digər ucu hardadır? 18-dədir. Deməli, 5-dən hara keçirik? 18-ə keçirik. Və hər oyuncu 4 dəfə zər atacaq. Nəticədə ən böyük ədədə çatan oyuncu qalib gəlir. Yəni, bir dəfəlik 4 dəfə zər atırsan və əgər bu 4 dəfə atışda sən ən böyük ədədin üzərinə çatırsansa, bu zaman qalib sən sayırsan. Deməli, sizin üçün qalib olmağınıza əsas verən şey bizim ədədimizin nərdivan olan xanaya düşməsidir. Məsələn üçün, 16-ya düşsə, sayasa, deyək ki, sən artıq zəri atırsan və gəlib düşün 16-ya. Deməli, sən 16-dan birbaşa hara keçə bilərsən, 33-ə keçə bilərsən və 4 dəfə atışın sonunda sən ən böyük ədədə gəlsən, deməli, sən qalibsən. İndi isə gəlin, biz 103 kvadrata baxaq. 103 kvadrat, yəni 1-dən 100-ə qədər olan ədədlər təsvir olunmuş kartdır. Bu, 103 kartdır. Burada, yəni bu 103 kvadratda ədədlər soldan sağa. Bir-bir, baxın uşaqlar, sol bu tərəfdir və sağa doğru hər dəfə neçə-neçə artır? Bir-bir artır. Bir, 2, 2-nin üstünə 1 gəldi, 3, 3-nin üstünə 1 gəldi, 4, 5, 6, 7, 8, 9, 10. Yenə də aşağı düşsəm, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20. Yenə də, baxın, soldan mən sağa doğru gedirəm. 21, 1 artdı, 22, 1 artdı, 23. Deməli, uşaqlar, bütün burada xanalar boyunca soldan sağa doğru nədir? Bəli, 1-1,
artma halı baş verir. Əgər biz yuxarıdan aşağıya gəlir, düşürüksə, bu zaman 10-10 artır. Baxın, 1 üstünə nə gəldik? 10. Necə elədi? 11. 11-in üstünə 10 gəldik. Necə elədi? 21, 31, 41, 51, 61, 71, 81, 91. Yenə də ikinci sıraya baxaq. Burada da yenə 2, üstə gəl 10, 12. 12-nin üstünə 10, 22, 32, 42, 52, 62, 72. Yəni, yuxarıdan aşağıya doğru bütün ədədlər 10 artır. 8, 18, 28. Yəni, 8-in üstünə 10 gələndə eləyir 18. 18-in üstünə 10 gələndə eləyir 28. Yəni, bu nədir? 10-10 artmadır. Artıq mən onluqların 10-10 artmasını keçən videoda izah eləmişdim. 10, 20, 20 üstünə 10, 30, 30-un üstünə 10, 40, 50, 60, 70. Görürsünüz uşaqlar, yuxarıdan aşağıya doğru hər dəfə necə artır? 10-10 artır. Məsələn, deyək ki, biz 53 ədədindən, baxın, bu 53-dür. Biz 53 ədədindən bir vahid kiçik ədədi axtarırıq. 53-dən bir vahid kiçik deyiriksə, onun sol tərəfinə baxırıq, yəni 52. 53-dən bir vahid böyük deyiriksə, 54. 54-dən, üzr istəyirəm, 54, 10 vahid. Baxın, bizim əsas mərkəzimizdə nə var? 53 var. Baxın, 53-dən bir vahid kiçik, yəni geriyə qayıdanda bir addım, olur 52. Əgər 53-dən bir vahid irəli getsəm, olur 54. Mən 53-dən 10 vahid kiçik ədəd deyəndə, baxan, geriyə qayıdan 53, 43, 43-dən 10 vahid geri qayıtsam, 33, 23, 13. 53-dən 10 vahid böyük deyəndə, nə olacaq? 63. Məsəl üçün, burada bizə verilən bir nümunə idi. Gəlin, biz başqasını götürək. 57. 57-dən bir vahid kiçik. 56. Bir vahid böyük. 58. Yəni, 57-nin üstünə 1, eləyir 58. Bəs 57-dən 10 vahid kiçik ədədim sansıdır? Bəli, onun yuxarısına baxırıq. Axı, dediyə ki, yuxarıdan aşağıya doğru 10 vahid artır, 10-10 artır. Deməli, 57, 10 vahid kiçik hansıdır? 47, yəni 57-dən 10 çıxanda 10 addım geri qayıdanda 47 idi. 57-dən 10 vahid böyük olur 67. Uşaqlar, siz əsas nəyə yada saxlamalısınız? Baxın, bu ədədlərin yazılışına, yəni 20, 30, 50, 60, bax, bunları yada saxlamalısınız. Görsünüz, 20 deyəndən sonra nə olur? 21, 22, 23, 24, 25. Ona görə də bizə nələr lazımdır? Onluqları yadda saxlamaq lazımdır. Biz burada yüzlük kvadratdan istifadə edəcəyik və tapşırığı yerinə yetirməyə çalışacağıq. Baxın uşaqlar, nə deyir? 27-dən bir vahid kiçik. Gəlin burada biz... Mən biraz ekranı balacılaşdırım. Aha. Gəlin burada biz nəyi tapaq? 27-ni tapaq. Axı, bizə nə deyir? Deyir ki, 27 ədədindən bir vahid kiçik. Baxın, bu 27-dir. 27-dən bir vahid kiçik deyəndə, deməli, bir adım geri qayıdırıq, çıxırıq. 27-dən bir vahid kiçik, 26-dır. Bəs 27-dən 10 vahid kiçik. 10 vahid kiçik deyəndə, baxın, yuxarıya baxırıq. Niyə? Axı, 27-dən 10 vahid geriyə hansı ədəd idi? 17 idi. Sonra, 27-dən 1 vahid böyük. 27-dən 1 vahid böyük nə olur? 28. 27-dən 10 vahid böyük olur 37. Görürsünüz, 27, axı dedik ki, yuxarıdan aşağıya 10-10 artır. 27-nin üstünə 10 gələnə çeyirir, 37. İndi mən 38-i izah eləyəcəm, tapşırıq
yəni B variantını isə özünüz yerinə yetirməyə çalışın ki, bunun yazmaqla bir əlaqəsi yoxdur, yəni yazmağa ehtiyac yoxdur. Şifahi formada uşaqların gəlib lövhədə tapa biləcəyi və evi tapa biləcəyi bir tapşırıqdır. Əsas odur ki, uşaqlar 103 kartla işləyə bilsinlər. Gəlin biz nəyə tapaq? 38 ədədini. 38 tapdıq. Haradadır? Baxın, burada. 38-də bir vahid kiçik deyəndə, deməli 38-dən bir addım geri qayıdırıq. Yəni bir vahid kiçik, yəni 38-dən bir çıxan neçədir? 37. Bunu dəftərdə yaza bilər uşaqlar. Yəni bu formada yaza bilərlər ki, 38 ədədindən bir vahid kiçik qabağında, bax, eyni bunun kimi. Bir vahid kiçik, yazacaqlar 37. 38 ədədindən 10 vahid kiçik deyəndə nə edirik? Yuxarı tərəfə baxırıq. Niyə? Çünki 10 addım geri qayıdırıq. Axı, 10-u artırdı. 38, 10 addım geri qayıdanda, yəni 38-dən 10 vahid kiçik olur 28. Dəftərdə eyni bu formada yazıb qabağında ədədləri yaza bilərsiniz. Bizim ədədimiz hansıydı? 38. İndi 38-dən bir vahid böyük. 38-dən bir vahid böyük. Necə? Ay, üzr istəyirəm. 38-dən bir vahid böyük edir 39. Yəni 38-dən bir vahid böyük. O deməkdir ki, 38 üstə gələk 1. 38-dən 10 vahid böyük deyəndə 38-in də üstünə nə gəlirik? 10 gəlirik. Deməli, neçə eləyir? 48. Bunu dəftərinizə yaza bilərsiniz. Yəni, buradakı nümunə formasında. B-ni isə mən düşünürəm ki, özünüz tapa bilərsiniz. Tapşırıq 1-ə baxaq. Burada yüzlük kartın hissələri göstərilib, boşxanlara uyğun ədədləri yazacaq. Biz dedik ki, soldan sağa necə gedəcək? Soldan sağa bir-bir artır. 34, 35, 36, 37. Və bunu dəftərə necə yazacaq? Əlbəttə ki, dəftərin daması boyu 1, 2, 3, 4 dama. Sətir formasına, sütun şəklində isə 1, 2, 3 dənə dama götürəcək. Yəni, dəftər daması. Hətta dəftər damasına belə ehtiyac yoxdur. Onda dəftərimiz damaldı, yazsanız kifayət edir. Daha sonra 44 bir-bir artıraxı. 45, 46, 47, sonra 54. Uşaqlar, indi gəlin soldan sağa eləməyək, yuxarıdan aşağı eləyək. Yuxarıdan aşağı neçini çağırtırdı? 10-un artırdı. 37, üstünə 10 gəldik, elədi 47. 47-nin üzərinə 10 gələndə neçə eləyir? 50, 7. Mən düşünürəm ki, bu çox asandır və bunu hər bir uşaq yüzlük karta baxaraq yaza bilər. Nə deyir? 103 kartdan istifadə etməklə ədədləri söyləyin. Aha, çünki biz yeni öyrəndiyimiz üçün hələ ki 103 kvadrata baxa bilərik. 17 ədədindən sonrakı ilk 4 ədəd. 17 ədədindən sonrakı ilk 4 ədəd hansıdır? Gəlin baxaq. Baxın, sonrakı deyir. ...17-ni tapırıq. 17-dən sonraki ədədlər 18, 19, 20, 21. Deməli, 17-dən sonraki 4 ədədimiz 18, 19, 20, 21. Baxaq tapşırığa. İlk 4 ədəd yazacaq A... 17-dən sonraki ilk 4 ədəd sözündə yaza bilərsiniz və yaxud da elə birbaşa cavabda yaza bilərsiniz ki, 18, 19, 20, 21. 33-dən sonraki ilk 3 ədəd. 33-dən sonra nə gəlir? 34, 35, 36.
Deməli, bunlar nədir? 33-dən sonraki ilk 3 ədədimizdir. 45-dən əvvəlki 2 ədəd. 45-dən əvvəlki. Gəlin baxaq. 45-i tapırıq. 45-dən əvvəlki 2 ədədimiz hansıdır? 44, 43. Və bu zaman sizin yadınızda ədədlərin yazılışı daha asanlıqla qalacaq. Və gəlin mən bunun yazılma formasını sizə göstərim. A nə dedi? 17-dən sonraki ilk 3, 4, ilk 4 ədəd. 18, 19, 20, 21. B'de ne dedi? Dedi ki 33'ten sonraki ilk 3 ədəd. 33'ten sonra hansı gelir? 34, 35, 36. Sonra neyi tapdıq? 45'ten əvvəlki ilk 2 ədədi. 44, 43. Bu formada uşaqlar siz de bunu dəftərinizi tamamlayabilirsiniz. Aha. 2-2 saymanı mən artıq düşünürəm ki, digər videoda izah elədim. Baxın, 18'e geldik. Dedik nə? 20, 22, 24, 26, 28, 30. Hər dəfə sanki 2, 4, 6, 8, 10 saymırdıq mı? Bəli, sayırdıq. İndi de onu 2, 4, 6, 8'i siz belə düşünün. 22, 24, 26, 28, 30, 32, 34, 36, 38, 40. 2-2 artdı mı? Bəli, artdı. Bu nədir? 2-2 artma. Yəni 22-nin üstünə 2 gəlməli. 24. 24-ün üstünə 2 gəlməli. 26. Yəni bu ədədlər neçə artıb? 2-2 artıblar. 5-5 sayma nədir? 5. Üstünə neçə gəlirəm? 5 gəlirəm. Neçə eləyəcək? 10. 10 üstünə 5 gəldim. 15. 15-in üstünə 5 gəldi. 20. 20 üstünə 5 gəldi. 25. 25-in üstünə 5 gəldi. 30. Yəni nə oldu? 5, 10, 15, 20, 25, 30, 35, 40, 45, 50, 55, 55'in üstüne 5, 60, 65, 70, 75, 80, 85, 90, 95 ve 5 de üzerine koysak eləyəcək 100. Yani bunlar oldu 2-2 sayma ve 5-5 sayma. Diqqətinizə görə təşəkkür edirəm. Tapşırıqların ardını növbəti videoda izah edəcəm.